Musa tərhanəni əsəbləşdirdi. İstəyirəm onu boşayam. Məlumata keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Mən bu ailəni 32 il yürütmüşəm. Bir igidin ömründən də çoxdur. Siz baxırsınız ki, mən danışan tərəfəm, Musa isə susan tərəfdir, güya. Milli Az, Bakı Vaxtı Az'a istinadən xəbər verir ki, bu sözlərin müğənni Təranə Qumral, həyat yoldaşı Musa Musayevdən danışarkən deyib. O, həyat yoldaşından ayrılmaq fikrinə düşdüyünü etiraf edib. Evdə siz onun buynuzlarını görəsiniz. Oy, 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 siz bilmirsiniz axı onun canında nələr var. Deyirlər ki, Musa təranəni idarə edir. Vallah, billah Musanı heç kim idarə edə bilməz. İstəyirəm ki, onu boşayam. Nə deyirsiniz?